1-ci sualda deyilir ki, m və n natural ədədləri üçün bu şərt ödənlərsə ifadənin qiymətini tapın. m + n-in üzərində 1/√6 deməkdir. m - n-in üzərində -1/√6 isə 1/√6 m - n deməkdir. Onda bu şəkildə yazaram. Tənasüb şəklində m-n m topla n-ə vurub eyni köçə yazaram çünki dərəcələr eynidir. Bu da 1/2-dir, bu da 2/1-dir, bərabərdir kök 13. Onda m kvadratı - n kvadratı 13-ə bərabərdir. Adi məsələdir ki, m n-dən böyükdürsə, onların fərqi 1-ə, cəmi 13-ə bərabərdir çünki 13 1 ilə 13-ün natural ədəd olaraq 1 ilə 13-ün hasilidir. Tərəf-tərəfə toplasam M e, 2m-in 14-ə bərabər olmağından m-in 7, n-in 6 olduğunu alıram. Mənə m kvadratı topla n kvadratının qiymətini istəyir məndən. Ona görə də m-in kvadratını 49, n-in kvadratını 36 götürüb toplayanda edəcək 85. Daha sonra 113-cü misalda deyilir ki, ə kök 13 - a = 8 - kök 6 + a olarsa ifadənin qiymətini hesablayın. Baxaq görək, baxın, bu ifadə ilə bu ifadənin hasilidir budur. Deməli mən bu ifadəni sol tərəfə keçirsəm və kvadratı yüksəlsəm, onların hasilini kimiślə olaraq bunu ala bilərəm. Ondan dediyimi yazıram. Baxın bu şəkildə yazdım. kvadratı yüksəlsizsən, bunun kvadratı, bunun kvadratı hasilin ikimizlik isə burdadır. 64-ə bərabərdir. A-lar islak gedəcək. 18-in 3-ün 6 e, 13-ün 6 gələndə edəcək 19. 60-dan da 19-u çıxacam. və 64-dən də 19-u çıxacam edəcək 45 45-in də yarısı, çünki 2 misli olduğuna görə yardını götürürəm 22.5. Doğru cavab edər 22.5. 116-cı misalda deyilir ki, e, baxın yazmışıq burada. E, a bəröklür 0 olarsa ifadənin qiymətini tapın. E, mən a üstü 4-cü dərəcədən kök altında 4-ün dərəcəsindən 4-ü e, yazaram kök altında açılraq 3. Apar ifadədə yerinə yazaram. Harda kök altında 4-ün ədədini a görürəmsə, yerinə bu ifadəni yazsam, gördüyümüz bu ifadə alınar. Burada bu a kvadratı - b kvadratının düsturudur və burada da a = 9-dur. Daha sonra bu da a kvadratı - 81-in açılışıdır. a kvadratı - 81-dən də a kvadratını çıxıtsam, a kvadratları islak gedər, doğru cavab edər -81.